Böyük qayıdış proqramı çərçivəsində işğaldan azad olunmuş ərazilərimizdə DOST xidmətlərini sizə daha yaxın, daha əlçatan etməyə çalışırıq. Qarabağ Regional DOST Mərkəzinin Füzuli məntəqəsi artıq xidmətinizdədir. Prezident İlham Əliyevin tapşırıqlarına əsasən aparılan sosial islahatlar bu gün Qarabağda da öz bəhrəsini verməyə davam edir. 27 noyabr 2025-ci ildə DOST xidmət məntəqəsi Füzulidə fəaliyyətə başlayıb. Məqsəd burada yaşayan insanlara rahatlıqla məşğulluq, pensiya, əlillik, sosial müavinət və təqaüdlər, əmək münasibətləri və sosial xidmətləri daha əlçatan etməkdir. Mən özüm də böyük qayıdış proqramı çərçivəsində Füzuli şəhərinə, yəni öz ata-baba yurduma qayıtmış bir sakinəm. Eyni zamanda DOST agentliyində sosial agent kimi işləyirəm. Burada Füzuli şəhər sakinlərinə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin xidmətlərinin daha əlçatan olması ilə bağlı dəstək göstərirəm. Əsas öncəliyim vətəndaş məmnunluğu və vətəndaşların bu xidmətlərə əlçatanlığının daha rahat və daha aydın şəkildə izah olunmasıdır, vətəndaşlara xidmət göstərilməsidir. Füzuli DOST məntəqəsində gün ərzində 120-ədək vətəndaşın qəbulu nəzərdə tutulur. Məntəqədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin 162 xidmətindən 125-i Füzuli sakinlərinə təqdim edilir. Doğma yurdlarına qayıdan sakinlərin məşğulluq məsələləri də məhz burada öz həllini tapır. Vətəndaşlara, işğaldan azad olmuş ərazilərə köç etmiş sakinlərə peşə yönümlü məsləhət xidmətləri, karyera məsləhəti, işə düzəltmə, peşə hazırlıq xidmətləri və özünə məşğulluq xidmətləri istiqamətində aktiv məşğulluq tədbirləri ilə dəstək veririk. Əlavə olaraq bildirim ki, nəinki sakinlərə, həm də biz işə götürənlərə, ərazidə olan işə götürənlərə ixtisaslı kadrların hazırlanması, əmək yarmarkaları vasitəsilə kadrların birbaşa işə götürənlərlə ünsiyyət yaratması, dəstək proseslərini həyata keçiririk. Bildiyimiz kimi noyabr ayında Füzuli DOST xidmət məntəqəsinin açılışı baş tutmuşdur. Bu ildə biz bu xidmət mərkəzlərini, həmçinin filialların açılışını planlaşdırırıq. Əsas regional DOST mərkəzlərini qeyd etmək istərdim ki, bunlar Naxçıvan, Sumqayıt, Gəncə və Quba regional DOST mərkəzlərinin 2026-cı ildə fəaliyyətə başlaması nəzərdə tutulur. Biz yenə Qarabağdayıq. Gəlmişik deyək ki, artıq Füzulidə də dostunuz var.